Fiziki tərbiyə dərslərinin hissələri və strukturu. Ümumiyyətlə, fiziki tərbiyə dərsləri 4 hissədən ibarətdir. Ümumiyyətlə, dərslər təşkil olunur 4 hissədə. Giriş hissə, hazırlayıcı hissə, əsas hissə, tamamlayıcı hissə. Giriş hissə 3-5 dəqiqə müddət çəkir, hazırlayıcı hissə 8-10 dəqiqə, tamamlayıcı hissə, əsas hissə 20-25 dəqiqə, tamamlayıcı hissə isə 3-5 dəqiqə müddətini çəkir. Və giriş hissədə nə edilir? Giriş hissədə müəllim şagirdləri bir sırada düzür, şagirdlərə məlumat verir, dərsin gedişatı haqqında, dərs haqqında informasiya verir və şagirdi dərsə cəlb etmək üçün motivasiya verir. Motivasiyada məsəl üçün tədqiqat sualı verir. Yəni tədqiqat sual verərək, motivasiya verərək şagirdi dərsə cəlb edir. Bu giriş hissədədir. Hazırlayıcı hissədə isə sıra hərəkətləri, sıra xəttləri, irəliləmələr, seyrəlmələr, yerişlər, qaçışlar, hoppanmalar, yəni ümumi inkişaf hərəkətləri yerinə yetirilir. Bu da hazırlayıcı hissədə 8-10 dəqiqə bunu yerinə yetirir ki, şagirdi əsas fiziki yükə hazırlayır. Yəni isinmə hərəkətləri edərək şagirdi əsas fiziki yükə hazırlayır. Yəni əsas hissədə keçirilən oyunlara hazırlayır. Bunun da niyə hazırlayıcı hərəkətlər yerinə yetirilir? Yəni ümumi inkişaf hərəkətləri yerinə yetirilir. Çünki ümumi inkişaf hərəkətləri yerinə yetirilir ki, şagirddə zədələnmələr olmasın, zədələnmələr minimuma endirilsin. Onu da deyim ki, bilirsiniz ki, ən əsasən fiziki tərbiyə dərslərində zədələnmə halları baş verir. Ona görə də fiziki tərbiyə müəllimi ilk tibbi yardımı mütləq bilməlidir. Yəni ilk tibbi yardımı elə fiziki tərbiyə müəllimi özü göstərir. Və zədələnmələr minimuma endirmək üçün də dərsin hazırlayıcı hissədə şagirdi fiziki yükə hazırlayırıq. Yəni əsas hissədə keçirilən fiziki yükə hazırlayırıq. Bu da bizim hazırlayıcı hissəmiz. Əsas hissədə 20-25 dəqiqədir. Əsas hissədə məqsədi nədir? Oyunlar qurmaqla hərəkə qabiliyyətlərin inkişafına nail olmaq. Yəni hər hansısa bir oyunlar quraraq və yaxud da məsəl üçün əsasən 5-ci, 6, 7, 8 bu siniflərdə əsasən hər hansısa bir oyunlar qururuq. O oyunları quraraq məqsədimiz hərəkə qabiliyyətlərin inkişafına nail olmaqdır. Məsəl üçün artıq yuxarı siniflərdə futbol, voleybol və sairə digər idman oyunlarını öyrədirik. Burada da məsəl üçün yenə hərəkə qabiliyyətlərin inkişafını həm qaçır, həm məsəl üçün topu qəbul edəndə qapıçı reaksiyanı inkişaf etdirir və yaxud topu qapıya vuranda çevikliyi nümayiş etdirir. Məsəl üçün az-çox nəfərə qarşı oynayanda dözümlüyü inkişaf etdirir. Yəni bizdə əsas hissənin məqsədi nədir? Əsas hissənin məqsədi odur ki, hərəkə qabiliyyətlərin inkişafına nail olaq. Yəni əsas hissədə bu. Əsas hissədə bilirik ki, 20-25 dəqiqə təşkil edilir. Tamamlayıcı hissə. Tamamlayıcı hissədə artıq 3-5 dəqiqə ərzində dərsin bitməsinə 3-5 dəqiqə qalmış, şagirdləri orqanizmin bərpasına məqsədi ilə əzələ boşaldılır, tənəffüs hərəkətləri istifadə edilir. Yəni orqanizm öz əvvəlki vəziyyətinə qayıtsın. Ondan sonra müəllim həmçinin tamamlayıcı hissədə şagirdləri müşahidə etdikdən sonra onlara müəyyən ev tapşırıqları verilir, qiymətləndirmələri elan edilir. Yəni bu da tamamlayıcı hissə. Ümumiyyətlə, gəlin diqqət yetirək fiziki tərbiyədə müəllim fəaliyyəti və şagird fəaliyyəti, giriş hissə. Məsəl üçün, giriş hissədə müəllimin fəaliyyəti nədir, şagirdin fəaliyyəti nədir? Baxın, ilk öncə giriş hissədə müəllim fəaliyyəti. Dərsin məqsədini istifadə olunacaq fəaliyyətlər, növlər, hərəkətləri, qaydaları izah edir. Kim izah edir? Əlbəttə ki, müəllim. Motivasiya yaradır. Kim? Müəllim. Bir vaxt demişdik axı giriş hissədə məsəl üçün keçirilən dərslərə izah verilir, motivasiya yaradılır. Kim bunu yaradacaq? Müəllim fəaliyyəti. Dərsin hansı hissəsi? Giriş hissəsi. Yadınızda saxlayın. Bəs şagird fəaliyyəti nədir? Hərəkət,
və oyunların istifadəsini anlayır. Baxın, müəllim izah edirsə, şagirdlər anlayacaq və dəstə fəaliyyətini planlaşdırır. Bunu dəstə fəaliyyətini planlaşdırır deyəndə bəzi müəllimlərimiz gedir müəllim fəaliyyətinə. Xeyr, şagird dəstə fəaliyyətini planlaşdırır. Müəllim izah verdikdən sonra, məlumat verdikdən sonra şagird də öz fəaliyyətini planlaşdırır. Bu da olur giriş hissə. Hazırlayıcı hissəyə baxaq. Hərəkətlərin icra ardıcıllığını müəyyən edir. Hərəkətlərin icra ardıcıllığını kim müəyyən edir? Əlbəttə ki, müəllim. Bunu deyirəm, müəllimlər gedir, bəzi müəllimlər qaçır şagird fəaliyyətinə. Şagird axı hərəkətlərin icra ardıcıllığını müəyyən etmir. Bunu müəllim edir. Hərəkətlərin icra ardıcıllığını müəyyən edir. Yeriş və qaçış hərəkətlərinin müxtəlifliyinə istifadə edir. Baxın, bu istifadə edirə görə gedib şagird fəaliyyəti götürməyin. Müəllim fəaliyyətidir. Müəllim fəaliyyəti hazırlayıcı hissə. Baxın, ümumi inkişaf hərəkətləri nümayiş etdirir. Orqanizmin əsas fiziki yükün qəbuluna hazırlayır. Yəni, ümumi inkişaf hərəkətlər etdirir ki, qızınma hərəkətlərdə orqanizmin əsas fiziki yükün qəbuluna hazırlayır. Kim? Müəllim şagirdi hazırlayır. Bu da olur müəllim fəaliyyəti, hazırlayıcı hissə. Gəlin indi şagirdin fəaliyyətinə baxaq, hazırlayıcı hissədə. Sıra ümumi inkişaf hazırlayıcı hərəkətləri icra edir. Kim? İcra edən şagirddir. Sıra ümumi inkişaf hazırlayıcı hərəkətləri icra edir. Yəni bədənini qızışdırır. Bədənini, orqanizmini fiziki yükün qəbuluna hazırlayır. Hər iki fəaliyyəti qaydalar çərçivəsində qurur. Baxın, yadınızda saxlayın. Kim bu hər iki fəaliyyətin qaydalar çərçivəsində quracaq? Əlbəttə ki, şagird. Hansı hissədə? Hazırlayıcı hissədə. Giriş hissədə dəstə fəaliyyətini planlaşdırırdı. Hazırlayıcı hissədə isə hər iki fəaliyyətini qaydalar çərçivəsində qurur. Yadınızda saxlayın. İndi baxaq əsas hissəyə. Əsas hissədə hərəkətləri nümayiş etdirir. Dəstə yarışacaq qruplar, komandaları müəyyənləşdirir. Artıq burada əsas hissədədir, əlbəttə, avtomatik olaraq bilinir. Hərəkətlər nümayiş etdirir, dəstə yarışacaq qruplar artıq əsas hissədə keçirilir, qruplara bölünür, dəstə, yəni komandalı şəkildə oyunlar qurulur. Dərsin məqsədinə uyğun hərəkətlər, oyunlar vasitəsilə müvəffiq hərəkət qabiliyyətlərin inkişafını təmin edir. Bayaq dedik axı, əsas hissədə məqsəd nədir? Məqsəd oyunlar qurmaqla hərəkət qabiliyyətlərin inkişafına çatmaq. Hərəkət qabiliyyətlərinin inkişafına nail olmaq idi. Burada da bəli, hərəkət qabiliyyətinin inkişafını təmin edir. Fərdi qiymətləndirmə aparır. Baxın, qiymətləndirmə nəticələrini elan edir müəllim fəaliyyəti, ev tapşırığı. Amma fərdi qiymətləndirmə aparır. Bu əsas hissədədir, müəllim fəaliyyəti. Nə oldu? Hərəkətləri nümayiş etdirir, dəstə yarışacaq qruplar, komandaları müəyyənləşdirir, dərsin məqsədinə uyğun hərəkətlər, oyunlar vasitəsilə müvəffiq hərəkət qabiliyyətlərinin inkişafını təmin edir, fərdi qiymətləndirmə aparır. Bu da müəllim fəaliyyəti əsas hissə. Bəs şagird fəaliyyəti əsas hissə nə olar? Oyunlar, estafetlər, hərəkətlər kompleksə yarış rejimində yerinə yetirir. Kim yerinə yetirəcək? Əlbəttə ki, şagird və komandalı fəaliyyət zamanı əməkdaşlıq edir. Bəli, oyunlar qurulur, qruplara bölünən zaman komandalı fəaliyyət zamanı əməkdaşlıq edir. Hansı hissə? Əsas hissə. Kimin fəaliyyəti? Şagird fəaliyyəti. Yadınızda saxlayın. Və tamamlayıcı hissə. Artıq bərpa edici hərəkətlər. Orqanizmin öz əvvəlki vəziyyətinə qayıtması və yaxud da qiymətləndirmənin elan edilməsi. Məsəl üçün, baxaq müəllim fəaliyyətinə. Müəllim fəaliyyəti nədir? Bərpa edici hərəkətlərin istifadəsini təmin edir. Yəni, müəllim təmin edəcək, şagird onun bərpasına çalışacaq. Qiymətləndirmə nəticələrini elan edir, ev tapşırıqları verir. Kim? Müəllim. Bu məlum olur fəaliyyəti. Şagird fəaliyyəti orqanizmin bərpasına çalışır. Əzələ, boşaldıcı və tənəffüs hərəkətlərini yerinə yetirir. Öz nəticələrini təhlil edir. Bu da kimin fəaliyyəti? Artıq şagird fəaliyyəti. Yəni, tənəffüs hərəkətlərini yerinə yetirir, öz nəticələrini sonda da təhlil edir. Bu da olur şagird fəaliyyəti. Bu da müəllim dərsin hissələri, müəllim fəaliyyəti, şagird fəaliyyəti.